Ha bugün şələşüləmizi yığıb geyirox kəndə tərəf. Yol üstü məşhur qax suyu bulağından da vurduq bədənə. Ah bə, sərin buz kimi. Bulaqla da üzbəyi səblə yer var. Qəşəx qutavzat pişirirlər. Heç zat, davam eləyirox yolumuza. Axşam gəlib çatdıq qaxın zərinə kəndinə və kəlləmizə atıb yatdıq. Səhər səhər kəndin gözəl qoxsa. Güllü çiçaqlı, almalı armudlu, bal kimi üzüm bağları. Yaşılıqda adamın ürəyi açılır. 41-45 deyib Ramon. Hitler əmigilin motosikli tabırdan ağa ara. Geyirəm siveci siveci süt götürməla. Birinci dəfədir. Xoş gördük qızlar. Əyil sağ, cəld ol. Haz adını əlləşdirdim, amma tutuzdura bilmirdim. Azabı kimdir? Az nəyim şəhər uşağıdır, bir şey bacarmır. Gəb elimi qaşı, verim süt. Oy, yeah, baby. Biraz yuxarı. Dikeş verəcəm. Yaxşısı qatığından yiyib südündən içmək. İşin özü əziyyətdir. Oba, getdik, getdik, getdik. Yeyib içməyə. Aha. Bura. Bırak lan onu. Ayağından tutup. Her şeyi birbirine kattım. Yaratmaz oxta. Kim salmam çolağa bura? Gelin gelin. Öğreneceğim bu sənəti gəlib yaşayacağım özüm burada. Ala baş. Kardeşim sen xatabı məndən uzaq elə. Qoyunda öyle elə bir parkuristi. Pəh, böyürtkən. Yani bizde meyveler çoxdur. Boş vaxtlarımızda yiyirik. Bizim meşelerdə insan ac qalmaz. Şəhərdə həyat yox da gəlmək lazım buralara. Keçdi odunlara dedim indi ha bu dəqiq odunları Kaptan Amerika kimi. Şəkillər odunla böyüyür qaqaş. Əslində olan. Axırda qardaş gəldi ki, ha bu sən girən koldu ölü. Sən yaxşısı bu dabı xırda mırda şeyləri qır. 40 dərəcə istidə odunlarla əlləşdikdən sonra təsəvvür eləyin ha bu suyun ləzzətini. Çayımız zadımız qaynasın, bizə gedək. Qızları yevişmağa göndərməyə. Bol bol sütlər. Samovar çayın dadı bir başqadır da. Özü də odun doğrayandan sonra vəbşəm ləzzət eləyir. O boyda həngamədən sonra biz hələ indi səhər yeməyi yiyicok. Yeri gəlmişkən səfayət məhsulları tanış bir qardaşımızındır, tam halal məhsullar. Nömrəsini ekrana yerləşdirirəm, istədiyiniz ünvana sifariş verə bilərsiniz. Qağı uşağı demişəm bayaq çərəkətdən yen eləyəcək, çək! O, nə olur? Hadi! Qoyunlar yevşəndən sonra onları həblə bir yataqlarına qaytardıq. Eh, uşaq vaxtablardan nə qədər partladardıq. Əsəbləşməyin. 2 dənə yumurta, Allah bərəkət versin. Çip, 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 çip. Avtomatik qapılar deyil, həm? Habılar hamısı fındıq ağaclarıdır. Hözdə təbii yağışla. Heç bir insan qulluğu olmadan bar verirlər. Çox dadlıdır. Təzə fındıq, sulu fındığın həqiqətən öz yeri var. Hablardan da qəşəx çay dəmlənir. Gəlsin, bu mənim tayam.
gözəllərim gəldi, yemək gəldi, abet gəldi. Gəl yeşmək, yeşmək. Kənd texnologiyası. Ümumiyyətlə meyvəni təzə-təzə, yerindən dərif yımağın başqa ləzəti var. Ay arvad, düş aşağı! Dillənmirəm, axır vaxtlar öz-özü bıraxmış oza. Közdə qabıqlı fındıq. İlk dəfə dəblə yiyirəm, superdir. Hər şey gözəl amma deyirəm, bir də abı kəndin də işləri qutarsaydı. Yəni, qoyun südü yunu müftə vermir. Az danış təmizdə. Hab boydu iş gücdən sonra axşamcı